Mövsümü normaları aşan isti hava ilə əlaqədar şirin içkilərin tələbatı getdikcə artır. Ümumdünya Səhiyyə Təşkilatı sağlam insanın gündəlik sadə şəkər qəbulunun 50 qram olduğunu qeyd edib. Halbuki bir çox ölkələrdə şəkər istehlakı bu rəqəmdən 3 dəfə çoxdur və 150 qram təşkil edir. Dünyada yüzlərlə insan obezdən əziyyət çəkir. Bu rəqəmin 60%-ni 18 yaşa qədər gənclər təşkil edir. Tədqiqatlar göstərir ki, həddindən artıq şəkər istehlakı diş çürüməsi, piylənmə, ürək damar xəstəlikləri, ikinci tip diabet, metabolik sindrom və qaraciyər piylənməsi xəstəliyi riskinin artmasına səbəb olur. Mütəxəssislər qablaşdırılmış içkilərə alternativ olaraq mümkün qədər sudan istifadə etməyi məsləhət görür. Su içməyi sevməyənlər suya biraz dad vermək üçün darçın, zəncəfil və bir ovuc doğranmış xiyar əlavə edə bilər deyə alimlər bildirir.